Azərbaycanlı kriminal avtoritet Polad Ömərov Çexiyədə saxlanılıb. Bu barədə Mazet.az Kafkas info istinadən xəbər verir. Məlumata görə, Azərbaycanlı mərhum qanuni oğru Lotu qulunun klanına daxil olan Ömərov adam oğurluğu və qətillə ittiham olunur. Praqada saxlanılan Polad Ömərov Ukrayna dövlət tərəfindən 2021-ci ilin dekabrında Nazir Əliyevin qətlini təşkil etdiyinə görə beynəlxalq axtarışa verilmişdi. Qeyd edək ki, Polad Ömərov kriminal aləmdə Nadir Səfovun qardaşı Namiq Səfovun sağ əli kimi də tanınır.